Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində Heydər Parkın qarşısında qazlı, kupçalı, tam yaşayışlı binada sizə mənzil çəkib təqdim edirəm. Dəhlizdən çəkilişə başladıq. Giriş qapısı. Bütün məlumatlar video daxilində deyiləcək dostlar. Yeni təmir olunub. İşıq sistemi hər bir otağın ayrı-ayrıca sistemi çəkilib. Gözəl təmir olunmuş bir mənzildir. Sanitar qovşağı, sanuzel tam təchizatlıdır dostlar. Burada duş kabinanın yeri qoyulub. Zövqlə gözəl təmir olunmuş bir mənzildir. Dartma tavanla yığılıb. Genişdir olduqca. Qranit olan hər bir yer istipollu. Bu hissədə mənzilimizin yataq otağıdır dostlar. Sərfəli qiymətə təklif olunur. Mənzil 60 kvadrata yaxındır. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Yataq otağı təqdim etdik. Keçək sizə qonaq otağı və mətbəx təqdim edim. Belə bir qonaq otağı var. Təmirə söz ola bilməz. Çox gözəl təmir olunub. Həm zövqlə, həm keyfiyyətli. Və qarşısında mətbəxidir. Mətbəx də normal ölçüdə saxlanılıb. Dostlar, keçdik mətbəxə. Həm mətbəxdən, həm də yataq otağından eyvana çıxışı var. Burada mətbəxin belə yığdırmaq üçün yer saxlanılıb. Tavanda belə işıqlar vurulub. Və mətbəx də tam təmir olunub. Kollektor sistemi ilə çəkilib. İsitmə sistemi. Kupça əldədir. Qazlı kupçalı bina Heydər Parkın tam qarşısında, prospektin kənarı. Hündür mərtəbəli binadır. Mənzil orta mərtəbədə yerləşir dostlar. Ətraflı bizimlə əlaqə saxlaya bilərsiniz. Sizin də satışda mülkünüz varsa müraciət edin. Satışına köməklik edək.